Cəbir ibn Abdullah dey biz oturmuşduq Peyğəmbərin yanında. Birdən Əliyə baxdı Peyğəmbər əleyhissalam. Bir nəfər adam da vardı, hər dəfə mələk insan surətində gəlir. Peyğəmbər əleyhissalam dedi ki: "Ya Əli bu Cəbrayildir." Və mənə dedi ki: "Sənə deyim bu sözü sənə çatdırım ki Allah sənin şiyələrinə və, və səni sevənlərə 7 dənə şey verir." Dillərə şiyə Şah İsmayil xətai dövründə yaranır əzlərdi. Şiə söz peyğəmbər şiə söz işlətdi öz zamanında. Deyir sənin şiələrinə 7 şeyh əta olacaq. Peyğəmbər bu sözü işlətdi. Soruşasınız Əli şiəsi sözünü birinci dəfə kim işlətdi? Peyğəmbər işlətdi. 7 şeyh Əli sənin şiələrinə Allah əta eləyib. Ölüm zamanı onla xoş davranan Allah. Qəbrin və həşətində ona həmdəm olarlar. Zülmətdə qəbrin zülmətindən nur verəllər. Qiyamətin qorxusunda əminamanlıq, mizanda ədalət, siraddan keçmək və cənnətə hamıdan əvvəl daxil olmaq. Öz də necə daxil olmaq? Bir halda ki, nurları üzlərinin qarşısında parlayacaq. Onlar nurlarından eşitsiz bu qəribə bir hədis nəzərəd irham əlini qaldırıb deyir ki, "Tilahi məni əlinin şiyərlərindən" Peyğəmbərə şii olmağa, yəni Əlinin tərəfdarı olmağa olmağı arzuluyublar və qətp ediblər. Həqiqi şialar məndə. Ki büstləri, nurları önlərində parlayan halda bunlar cənnətə daxil olacaqlar. Belə bir halda, belə bir təsir. Ona görə də Ələləs salamın məhəbbəti, Hzrət Əlinin vilayəti əgər həqiqi vilayət olarsa, həqiqi məhəbbət olarsa, bu insanların dahilinde bir inqilab yaradar, insanı değiştirer.